İndi isə daha ətraflı. Atəşgah məbədi Dövlət Tarix Memarlıq Qoruğunda Bakı Turizm Peşə Məktəbinin və Kasabaku Kulinariya Məktəbinin aşbazlıq ixtisası üzrə ilk pilot qrupunun tələbələrinin məzun günü keçirilib. Mərasimdə 18 məzuna diplomlar təqdim olunub. Daha ətraflı sürətdə. Azərbaycanın qastronomiya mərkəzi kimi dünyada təbliği istiqamətində geniş miqyaslı işlər görülür. Peşəkar kulinarların yetişdirilməsi, gənc aşbazların inkişafı və ixtisaslaşması məqsədilə də bir sıra tədbirlər həyata keçirilir. Aşbazlar üçün pilot tədris qrupunun yaradılması da bu qəbildən olan layihələrdəndir. Bildiyiniz kimi Azərbaycanda yəni bakalavr təhsili yoxdur aşbazlıq üzrə. Yəni gələcəkdə aşbazlığın bakalavr üzrə təhsili üçün bir belə deyək ilkin pillə kimi qiymətləndirilə bilər. Tələbələr burada yüksək səviyyədə aşbazlıq qabiliyyətlərini yiyələniblər və belə deyək hazır aşbaz kimi artıq tam olaraq formalaşıblar. Onlar artıq bizi bir neçə beynəlxalq və yerli tədbirlərdə də təmsil ediblər. Gənc aşbazların peşəkar inkişafı üçün əvəzsiz təcrübə olan pilot qrup Azərbaycan milli mətbəxinin tanıdılması və təbliğində xüsusi əhəmiyyət kəsb edir. Tədris prosesinə mütəxəssislər eyni zamanda yerli və xarici peşəkarlar da cəlb edilib. Tələbələrə nəzəri və təcrübi dərslər keçirilməklə yanaşı, onların yerli və beynəlxalq müsabiqələrdə iştirakı da təmin olunub. Layihədə məqsəd azərbaycanlı gənclərə aşbazlıq sahəsində həm yerli, həm beynəlxalq ekspertlərin iştirakı ilə tədris təşkil etməkdir. Ümid edirik ki, onlar Azərbaycan sənayesi üçün keyfiyyətli, necə deyim, keyfiyyət göstəricisi olan bir mütəxəssislər kimi daxil olacaqlar. Layihə çərçivəsində xüsusi bacarıqları olan 18 tələbə aşbazlıq ixtisası üzrə peşə təhsili aldı. Özlərindən sonra gələn aşbazlar üçün də yeni cığır açan məzunlar tədbirdə hazırladıqları təamları böyük həyəcan və məsuliyyətlə qonaqlara təqdim etdilər. Mən öz vətənimi çox sevirəm və vətənimə necə xidmət eləyəcəyimi düşünəndə bu yolu seçə bildim. Çünki mənim anam da, atam da bu istiqamətdədirlər, sənətləri. Ona görə də yəni düşündüm ki, vətənə bundan başqa xeyrim dəyə bilməz. Heyecanlıyam bugündən, bugünü gördüyüm üçün, yəni çoxdan arzu etdiyim bir gün idi bugün. Özümüzdən sonra gələnlərdə uğurlar arzu edirəm. Daha diqqətli, daha, necə deyim, nailiyyətli olmaqlarını arzu edirəm. Tədbirdə həmçinin aşbazlıq üzrə bir illik tədris proqramını əks etdirən video çarx da nümayiş etdirildi. Daha sonra isə birinci pilot qrupun 18 məzunu diplomlarla tərtif olundu. Xanım Paşazadə, Bağır Kərimov, Xavər Zayrova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.